Bakıda Hilton Otelində Asiya Siyasi Partiyaları Beynəlxalq Konfransının 17-ci iclası açılıb. İclasda Asiya ölkələrinin aparıcı siyasi partiyalarının təmsilçiləri iştirak edir. YAP sədrinin müavini Əli Əhmədov bildirib ki, toplantı Asiya ölkələri arasında əməkdaşlığın inkişafına töhfə verəcək. Dünyanın ən böyük regionu olan Asiyada əməkdaşlığın yaxşılaşdırılmasına və genişləndirilməsinə böyük ehtiyac duyulur. Bu region iqtisadi inkişafla böhran, zənginliklə, kasıblıq, müharibə və sülh, sabitlik və qeyri-sabitliklə birgə yaşayır. Məhz bu səbəbdən əməkdaşlığa ehtiyac var. Bizim forumda Asiya Birliyinin formalaşmasına təkan verməlidir. Asiya regionunda inkişaf olsa da, bu inkişafın dünyadakı proseslərə təsir edə bilmədiyi xatırladılıb. Regionun taleyini həmin regionda yaşayan xalqlar müəyyən etməlidir. Amma bəzən bunu regiona aid olmayan dövlətlər həll edir. Son dövrlər regiondakı müharibələr və tökülən qanlar da onlar tərəfindən edilir, deyə o qeyd edib. Bu ilin noyabrında Bakıda keçiriləcək Asiya Siyasi Partiyaları Beynəlxalq Konfransının 7-ci Baş Assambleyasının yüksək səviyyədə təşkil olunacağı qeyd edilib.